Zelenski müstəqil. Zelenski Rusiya ordusunu atəşkəsə baxmayaraq Ukrayna mövqelərinə hücum etməkdə ittiham edib. Prezident Pravoslavların Milad bayramı üçün elan etdiyi 36 saatlıq atəşkəs dövründə Rusiyanın Ukrayna hücumlarının davam etdiyini açıqlayıb. Zelenski video müraciətində Ukrayna Milli Təhlükəsizlik Şurasının 2023-cü il üçün iş planını təsdiqlədiyini və bu il ölkənin müstəqillik uğrunda mübarizəsinin və müdafiə imkanlarının inkişafının prioritet olacağını bildirib. Rusiyanın Ukrayna qarşı hücum siyasətini dəstəkləyən Rusiya və vətəndaşlarına qarşı sanksiyaların tətbiqi ilə bağlı fərmanı imzaladığını bildirən Zelenski, gələcəkdə bu insanlar haqqında qərarların veriləcəyini deyib. Zelenski Rusiya ordusunun dünən saat 12:00-dan etibarən prezident Vladimir Putinin Ukraynada 36 saatlıq atəşkəsini tətbiq edilməsi ilə bağlı Müdafiə Nazirliyinə verdiyi əmrə əməl etmədiyini deyib. Sitat Dünya bu gün Moskvadan gələn hər hansı sözün nə qədər yalan olduğunu bir daha gördü. Onlar qondarma atəşkəs haqqında nəsə dedilər, amma həqiqət budur ki, Rusiya mermiləri yenidən Bakhmut və Ukraynanın digər mövqelərini vurdu. Prezident bəyan edib ki, Ukraynada sülhün bərpası yalnız Rusiya ordusunun ölkəsindən çıxarılmasından sonra mümkün olacaq.